Hər vaxtınız xeyir. Mən Əmrah Sanlı Şövkət, İNNAP Kariyera Mərkəzinin insan resursları mütəxəssisiyim. Bildiyiniz kimi, ötən dəfə İNNAP Kariyera Mərkəzi haqqında ümumi olaraq danışdıq və layihələrimiz haqqında məlumat verdik. Bu dəfə isə sizə işsizlikdir layihəmiz haqqında ətraflı məlumat verəcəyik. İşsizlikdir layihəmiz maddi imkanı olmayan, lakin potensialı yüksək olan tələbə və şəxslər üçün nəzərdə tutulan və sonu iş təminatı ilə nəticələnən bir layihədir. Ümumi olaraq qeyd edim ki, işsizlikdir layihəmizə qoşulmaq üçün siz mərkəzimizdə ilk olaraq test və daha sonra müsahibə mərhələsindən keçirsiniz. Test və müsahibə mərhələsindən uğurla keçdikdən sonra artıq bu layihəyə qoşulub, istədiyiniz təlimi seçərək ödənişsiz şəkildə bu təlimdə iştirak edirsiniz. Sizdə sual yarana bilər ki, bəs ödənişsiz təlimə qoşulduqdan sonra təlimin ödənişini nə zaman sizə qaytaracağıq? Təlimi bitirib, işlə təmin olunduqdan sonra siz həmin təlimin ödənişini bizə hissəli şəkildə ödəyəcəksiniz. İşsizlikdir layihəsi İNNAP Təlim Mərkəzinin ən uğurlu layihələrindən biridir. Növbəti videolarda bu layihəyə qoşulma prosesləri haqqında ətraflı danışacağıq. Bizi izlədiyiniz üçün təşəkkür edirik.